Qənimət bəy, sizinlə razıyam. Əlbəttə ki, nə qədər saxta olur olsun bu seçki prosesi, səs vermə prosesi deyək bunun adına, cəmiyyətdəki hazırki məqamın necəliyini ortaya çıxardı. Hakimiyyətdəki vəziyyəti, onların düşüncələrini, cəmiyyətdəki vəziyyəti, müxalifətin durumunu, bütövlükdə bütün bu vəziyyətləri şəffaf şəkildə cəmiyyətə təqdim elədi. Bizə qalır bütün bu olanları görmək. İlk növbədə hakimiyyətin vəziyyəti ilə bağlı. Hakimiyyətdə tam olaraq bir demək özündən razılıq əlaməti yaranıb. Hakimiyyət, Azərbaycandakı avtoritar hakimiyyət, tək adam hakimiyyəti özünü ən güclü bildiyi zamana daxil olub. Təsadüfi deyil ki, bu rəqəmlər də elə seçilib ki, 92% səs, İlham Əliyev 20 ildir hakimiyyətdədir. Amma heç zaman 92% yazdırmamışdı özünə. Deməli, indi hesab eləyir ki, öz aləmində, onun aləmində o karyerasının pikindədir. Artıq demək olar ki, cəmiyyəti çox zəiflədə bilib. İstədiyi şəkildə cəmiyyətlə rəftar eləyə bilər. Ona görə də Azərbaycan hakimiyyətində bir özündən razılıq var və bu özünü təkcə xalqa münasibətdə göstərmir. Həm də elə beynəlxalq təşkilatlara, dünyaya münasibətdə bu özünü göstərir. Təsəvvür eləyin, ATƏT-in müşahidə missiyasına daxil olan şəxsi aeroportdan geri qaytarırlar. Avropa Şurası ilə arada soyuq müharibə gedir. Digər beynəlxalq təşkilatlarla çox soyuq münasibətlər var. Avropa Birliyi Azərbaycandakı bu seçkiləri tamamilə boykot eləyir. Belə bir qarşılıqlı şəkildə bir-birinə jest etmək münasibəti var və Azərbaycan hakimiyyəti öz saxtakarlığını nümayişlərinə şəkildə həyata keçirdir. Deməli, bunu qoydu ortalığa Azərbaycan hakimiyyət tərəfindən və yer gəlmişəm, buradan maraqlı nəticə də çıxır. Mən bu barədə əvvəllər danışmışam. Onlarla avtoritar rejimin, diktaturaların təcrübəsini araşdırmışam. Avtoritar rejimlərin, diktaturaların mütləq əksəriyyəti özünü ən güclü saydıqları zamanlarda iflasa uğrayıblar. Deməli, çox maraqlı bir səbəbli əlaqə qrafiki var. Deməli, avtoritar rejim möhkəmlənir, artıq gözü ayağının altını görmür. Hesab edir ki, o hər şeyə qadirdir. Onun artıq cəmiyyətdə heç bir rəqibləri qalmayıb və məhz bu məqamda qırılma nöqtəsi başlayır. İraqda Səddam Hüseyndən, Misirdə deməli Hüsni Mübarəkə qədər, Belarusda Lukaşenkoya qədər, Venezuelada Maduroya qədər bütün bu avtoritar rejimlərin təcrübəsini analiz eləsəz, mən onlarla rejimdə bu analizi aparmışam. İndoneziyada Suhartoya qədər, Çilidə Pinochetə qədər. Yəni həddindən artıq çoxlu sayda diktaturaların və avtoritar rejimlərin təcrübəsini araşdırmışam. Onlar özlərini həddindən artıq güclü sayan məqamda onların çöküşü başlayıb. Yeri gəlmişkən bu əmin bu qanuna uyğunluq Azərbaycanda da özünü doğrulacaqsa, bu o deməkdir ki, Azərbaycandakı rejim də özünü ən güclü saydığı məqama çatıb, bundan sonra nə baş verməlidir? Çöküş. Bu bizim belə deyək öz başına çıxardığımız nəticə deyil, gəldiyimiz nəticə deyil. Bu dünya avtoritar rejimlərinin çöküşünün qanuna uyğunluğudur. Bax, birinci bu faktor çıxdı ortalığa. İkincisi, Azərbaycan cəmiyyəti həddindən artıq zəiflədilib. Baxın, İlham Əliyev 20 il ərzində Azərbaycan cəmiyyətini zəiflətməkdən ötürü, onun immun sistemini zəiflətməkdən ötürü, vətəndaş cəmiyyətini, hüquq müdafiəçilərini, azad mətbuatı, müxalifəti zəiflətməkdən ötürü 20 il sərasər çalışıb, məqsədyönlü şəkildə neçə dəfə müxalifətin tam bitirilməsi ilə bağlı açıq göstəriş verib, xalqın qarşısında nifrət çıxışları eləyib. Daha artıq bunlara Azərbaycanın siyasi meydanında yer yoxdur əmrlərini verib, hüquq mühafizə orqanlarına çoxsaylı repressiyalar həyata keçirdiblər və məqsədləri bu olub ki, Azərbaycan cəmiyyəti zəiflədilsin və bəli, bu gün bu seçki göstərdi ki, xeyli dərəcədə buna nail ola biliblər. Bir ölkədə ki, cəmi 10 milyon əhalisi olan ölkədə 258 nəfər siyasi məhbus var. Yəni hər 1 milyon əhaliyə 26 siyasi məhbus düşür. Əlbəttə ki, belə bir ölkədə inkişaf etmiş vətəndaş cəmiyyətindən danışmaq olmaz. Azad mətbuatdan danışmaq olmaz. Bir ölkədə ki, bir ayda, balaca bir ölkədə 11 nəfər jurnalist həbs olunur. Hansı azad mətbuatdan danışmaq olar? Bu ölkədə ümumiyyətlə insanlar artıq bütöv bir nəsil, indiki bu saatki gənclik
artık gazet okumak verdişini tercih edip, Azerbaycan cemiyetinde artık gazet okumak verdişi aradan çıkıp, sonuncu defa müstəqil mətbuat bu ölkede 2016-cı ilde olub. Artık 8 ildir Azerbaycanlılar gazet okumur. Yani müstəqilliyi müxalifi yoxdur, hökumətin də qəzetlərini oxumurlar. Və beləliklə, Azərbaycanlılarda artıq qəzet oxumaq mədəniyyəti aradan qalxır. Belə bir ölkədə hansı azad mətbuatdan danışmaq ola bilər ki? Hansı hüquq müdafiə işindən, hansı vətəndaş cəmiyyətindən danışmaq olar ki? Baxın, bu seçkiyə qədər, nə qədər saxta olur olsun seçkilər, yenə də yerli vətəndaş cəmiyyəti institutları, yerli müşahidəçilər prosesdə iştirak edirlər. Amma bu seçkilərdə yerli müşahidəçilik tamamilə olmadı. Bir neçə istisna ola bilər, həvəskar, fəal insanlar gedib şəxsən yerli müşahidəçilik etdilər. Amma təşkilat olaraq, demək, seçki monitoring mərkəzi uzun illər Azərbaycanda seçkiləri müşahidə eləmişdi. Məsələn, sonuncu dəfə mən xatırlayıram ki, 2013-cü ildə Anar Məmmədlinin rəhbərliyi elədiyi bu təşkilat 2000-ə yaxın məntəqədə seçki müşahidəçiliyi həyata keçirmişdi və çox prinsipial bir hesabat hazırlamışdı. Elə o hesabata görə də sonradan Anar Məmmədlini şərləyib həbs elədilər. İndi Azərbaycan hakimiyyəti ümumiyyətlə qeyri-hökumət təşkilatlarının qrant alması bəri başdan cinayət kimi qiymətləndirir. Qeyri-hökumət təşkilatları isə qrant olmadan necə fəaliyyət göstərə bilərlər? Beləliklə, vətəndaş cəmiyyəti yox edilib Azərbaycanda. Azad mətbuat adına 5-10 nəfər jurnalist qalıb Azərbaycanda. Azərbaycan müxalifəti çox bərk sıxışdırılıb Azərbaycanda. Demək olar ki, Azərbaycan hakimiyyəti Azərbaycanda tək adam hakimiyyətindən, avtoritar hakimiyyətdən totalitarizmə keçidi etməkdədir. Biz artıq totalitarizmə keçirik. Azərbaycan hakimiyyəti hər şeyə nəzarət edir. İnsanların şəxsi həyatına da nəzarət edir. Nəyi oxuyub, nəyi oxumamalarına da nəzarət edir. Kiminlə dostluq edib etməmələrinə də nəzarət edir. Bu həddə gəlib çatıb artıq Azərbaycan cəmiyyətində həmin bu total nəzarət. Ona görə əlbəttə ki, çox təhlükəli bir həddə olduğumuzu ortaya qoydu bu seçicilər. Və nəhayət, bilirsiniz, bizim təbii olaraq bu günlərdə danışacağımız əsas mövzu bu 7 fevralda keçirilən tədbir idi. İndi ona seçki biz demirik, olsun seçki tamaşası, olsun səs vermə prosesi, səs vermədə iştirak eləmək hələ seçki demək deyil. Amma bu tədbirin bir neçə gün hələ gündəmdə olması təbiidir və başqa mövzuları arxa plana keçirməsi təbiidir. Amma mən növbəti dəfə xalqımıza müraciət edib demək istəyirəm ki, konkret bir seçkinin oğurlanmasından da daha önəmli başqa bir qlobal bir proses gedir. Bizim xalq üçün qlobal olan proses. İlham Əliyev Azərbaycanda ömürlük hakimiyyət yaratmağa çalışır. Nə deməkdir 20 il hakimiyyətdə olmaq və utanmamaq, yenə də arzulamaq, yenə də əl çəkməmək, daha 7 il hakimiyyət ömrünü uzatmağa çalışmaq. Yəni, könlündən keçir ki, hələ bu seçki ilə 27 ilə qədər qaldırsın, hələ ondan soruşsalar, yəqin ki, ondan sonra da davam eləmək barədə düşünür. Baxın, Avropa Şurasının üzvü olan, Avropa coğrafiyasına aid olan bir ölkədə, 105 il öncə Xalq Cumhuriyyəti qurmuş bir ölkədə gözümüzün qabağında bütün respublika prinsipləri tapdalanır, monarxiya qurulur. Nə deməkdir ömürlük hakimiyyət? Bu o deməkdir ki, ölkədə monarxiya qurulur və atadan oğula, nə bilim oğuldan kiməsə ailənin içində bu keçidlər birbaşa monarxiyanın əlamətləridir. Azərbaycan xanədanlığa qayıdılır. Yəni, Böyük Rəsulzadə və onun silahdaşları ki, dünyada mütləq əksəriyyət ölkələrdə monarxiyalar var idi. O zaman Azərbaycanda respublikanı qurdular, bu mütərəqqi quruluşa gəldilər. İndi biz 105 ildən sonra bizim gözümüzün qabağında bizim respublikamızı əlimizdən alıb başa çatdırırlar artıq, bitirirlər. Rəsmən ömürlük hakimiyyətə keçməyə çalışırlar. Bu, bir seçkinin oğurlanmasından da daha böyük bir cinayətdir xalqa qarşı. Ona görə də hesab edirəm ki, bu seçki prosesi ortaya çıxardığı eybəcərliklərdən biri də budur ki, Azərbaycan dünyada uzaq başı bir əlin olmasa da iki əlin barmaqları ilə sayıla biləcək ən geridə qalmış avtoritar rejimlərin sırasına daxil olur. O rejimlərin ki, oralarda hakimiyyət seçki yolu ilə dəyişmir, oralarda hökumətlər bir dəfə gəldilərsə hakimiyyətə, ölənə qədər hakimiyyətdən getmirlər. Necə ki, İlham Əliyevin çox öyündüyü qoşulmayanlar hərəkatına sədirliyi indi estafeti kimi ötürüb Uqanda prezidentinə. Uqanda prezidenti nə vaxtdan hakimiyyətdədir?
1986-cı ildə. Neçə il edir? 38 ildə hakimiyyətdədir. Baxın, deməli, biz belə ölkələrin sırasına qoşuluruq. Uganda, Eritriya, nə bilim, qalanlarını bilirsiniz. Lukashenko, Belarus, Türkmenistan, Tacikistan və s. Belə bir kluba biz daxil olmuş oluruq. Mən bunların hamısını Azərbaycanın milli maraqları üçün çox təhlükəli hesab edirəm və hesab edirəm ki, bu seçkidən bizim çıxarmalı olduğumuz ən əsas nəticə də budur ki, Azərbaycan cəmiyyətinin axırına çıxırlar. Azərbaycan cəmiyyətinin bütün strukturlarını dağıdırlar. Təkcə vətəndaş cəmiyyətinin institutlarını yox, dövlət institutlarını da məhv edirlər və ölkədə monarxiya qururlar. Biz Azərbaycanlılar bunun fərqində olmalıyıq.